Gəncə şəhərinin Nizami və Kəpəz rayonlarının ləğv edilməsi təklif olunur. Azsəhabcom reporta istinadən xəbər verir ki, bu Gəncə şəhərinin inzibati ərazi bölgüsündə qismən dəyişiklik edilməsi haqqında qanun layihəsində əksini tapıb. Dəyişikliklə Nizami və Kəpəz rayonlarındakı inzibati ərazi dairələri Gəncə şəhər icra hakimiyyətinin təbəliyinə verilir. Qanun layihəsi Milli Məclisin Regional Məsələlər Komitəsinin fevralın 11-də keçiriləcək iclasında birinci oxunuşda müzakirə ediləcək